Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Səhiyyə Nazirliyi valideynlərə tövsiyə edib. Son xəbər az bu barədə Nazirlik qurumun sosial şəbəkə hesabında paylaşım edilib. Bildirilib ki, şagirdlər arasında yoluxma hallarını nəzərə alaraq valideynlər müvafiq tibbi göstərişləri olan 12 yaşdan yuxarı yeniyetmələri peyvəndləməyə cəlb etməlidirlər.